Herkese salam. Kanalıma hoş gelmişsiniz. Bugün size yeni il yarmarkalarının en sevdiğim dadı olan churros resepti paylaşıram. Bunun üçün bizə lazım olan ərzaqlar: 150 ml su, 20 qram şəkər tozu, 1 paçka vanil, 40 qram yağ və 1 çimdik duz əlavə edirəm. Yağın həll olması üçün qarışdırıram. Su qaynayanda 110 qram un əlavə edirəm. Un topak-topak qalmaması üçün sürətlə qarışdırıram. Təxmini 2-3 dəqiqə qarışdıraraq xəmiri quruduram. Hazır xəmiri dərin qaba qoyuram. Xəmirin soyumasını gözləyirəm. Təxmini 10 dəqiqə gözləyirəm. 2 ədəd yumurtanı tək-tək əlavə edirəm. Yumurta tam qarışana qədər qaşıqla qarışdırıram. İstəyə bağlı mikserdə istifadə edə bilərsiniz. Gördüyünüz kimi yumşaq xəmir əldə etdim. Xəmiri krem sıxma torbasına doldururam. Aralarında hava qalmaması üçün düzləşdiricidən istifadə edirəm. Gördüyünüz ucluqdan istifadə edirəm. Qızğın yağda, orta dərəcəli peçdə churrosları qızardıram. Qayçını ara sıra yağa batırıb xəmiri kəsirəm. Bu, xəmirin qayçıya yapışmaması üçündür. Videolarım haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölürsəz çox sevinərəm. Hazır churrosları şəkər tozuna bulayıram. İstəyə bağlı şəkər tozuna darçın da əlavə edə bilərsiniz. Churroslarım hazırdır. Çox dadlıdır. Bu reseptlə hazırlasaz çox bəyənəcəksiniz. Buna əminəm. Üzəri xırçıltılı, içərisi yumşaqdır. Videolarımı bəyənirsinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Gələcək videolarla və yeni reseptlərlə görüşənədək hələlik.